Vətən müharibəsi şəhidlərinin xatirəsinə ehtiram əlaməti olaraq Binəqədi rayon icra hakimiyyətinin təşkilatçılığı, Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Bakı şəhər icra hakimiyyəti Yaşıllaşdırma təsərrüfat birliyinin dəstəyi ilə Dərnəcül yaşayış massivi ərazisində ölkədə tətbiq olunan karantin rejimi qaydalarına uyğun təşkil olunmuş ağac əkmə aksiyası keçirilib. Aksiyada Binəqədi rayon icra hakimiyyətinin başçısı Elxan Allahverdiyev Milli vəkilləri, hüquq mühafizə orqanlarının nümayəndələri, Bakı şəhər icra hakimiyyəti və rayon icra hakimiyyəti başçısı aparatının məsul əməkdaşları, Yeni Azərbaycan Partiyası binəyə qədər rayon təşkilatının rəhbərliyi ilə iştirak edib. İctimaiyyət nümayəndələri ümumilikdə 3000-dən çox müxtəlif növ ağac əkib. Əkilən ağacların fasiləsiz olaraq suvarılması, ağacların hər zaman yaşıl qalması və torpağın müminbət olması üçün damcı ilə suvarma sistemi quraşdırılıb.